müğənni Sevinç Musayeva maşın şou barədə ittihamlar səsləndirib. Musavod.com xəbər verir ki, o sosial şəbəkədə Aytən Səfərovanın aktyor Məcid Hüseynov deyil, mətanəti oyundan çıxarmaq istədiyini yazıb. Müğənni iddia edib ki, oyunun gedişatını Murad Dadaşov dəyişib. Əslində Aytən həqiqətən mətanət xanımı çıxaracaqdı. Buna 100% əmin olun. Səsvermə açıqlananda Mətanət xanımın da mimikalarına fikir verin, Aytən xanımın da. Səsverməyə qədər Mətanət xanım əsəbi idi, çünki bilirdi ki, çıxacaq. Reklamlar və səsvermə açıqlananda isə gülürdü, çünki son reklamda bildi ki, qalacaq. Aytən xanım isə qürurunu buğaraq, sadəcə Murad Dadaşovun qərarı ilə Məcidi uzaqlaşdırdı. Orada iştirakçıların qərarı yox, Murad Dadaşovun qərarı daha önəmlidir, bunu bilin. Deməli, Məcid məhz Murad Dadaşovun seçimi ilə Aytən xanımın əli ilə kənarlaşdırıldı. Əslində o qədər səs toplaması Mətanət xanımı sevməyənlərin və onun bu oyundan getməsini istəyənlərin real fikridir. Ona görə də Aytən xanımın son addımına görə qınamayın. Əgər Mətanət xanım getsəydi, Murad Dadaşovun şousu sönük keçəcəkdi. Kimi çıxartsın? Lal dinməz oturan Məcidi, əlbəttə ki. Mən əvvəldən demişəm ki, ekranda gördüyünüz hər şey ayın tarixindən başqa yalandır. Ümumi olaraq avtomobil Aytən xanıma qismət olsun. Qeyd edək ki, dünən səsvermək üçün Aytən Səfərova həmkarı Mətanət Əliverdiyevanı oyundan uzaqlaşdıracağını desə də, qalib gəldiyidən sonra aktyor Məcid Hüseynovu maşından kənarlaşdırıb.